həmin avtomobilin yük yerinə baxış keçirilərkən oradan 3 ədəd bükümdə ümumi təmiz çəkisi 2 kg 390 qram narkotik vasitə olan heroin və 5 ədəd bükümdə ümumi təmiz çəkisi 4 kg 525 qram narkotik vasitə olan qurudulmuş marihuana aşkar edilərək götürülmüşdür. Həmin şəxs barəsində Masallı rayon məhkəməsinin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilmiş, faktla bağlı başlanmış cinayət işi üzrə ibtidai istintaq davam etdirilir.